Paşinyan Əliyevə söz verib ki, onların mövqeyini bölüşməyən bir məmur da Qarabağa girməyəcək. Konkret AS xəbər verir ki, bunu mətbuat konfransında politoloq Ruben Akopyan deyib. O bildirib ki, erməni deputatların Qarabağa buraxılmaması, deputatların siyasının sülh məramlıların əlinə keçməsi Paşinyanın İlham Əliyevə verdiyi sözün nəticəsidir. Əgər Xarici İşlər Nazirliyinin əməkdaşlarının bir az da olsa məntiqi varsa, o zaman izah etsinlər görək 20 ad soyad eləcə də digər məlumatlar olan bu siyahı necə Rusiya sülh məramlılarının əlinə keçib. Axı bu siyahını kimsə göndərib, elə deyilmi? Konspirasiya versiyasını nəzərə almadan çox sadə məntiqə görə iki versiya irəli sürmək olar. Ya Ermənistanda bu məlumatı ötürən dövlət strukturu var, ya da Paşinyanla Əliyev arasında şifahi razılaşma olub, deyə Akopyan vurğulayır.